Taksi sürücüsü avtobusunda tütün çəkilməsinə görə 40 manat cərimələnib. Üstəlik, maşında siqareti o yox, sərnişini çəkib, cərməsi isə sürücüyə yazılıb. Turkistan.az xəbər TV-yə istinad edərək xəbər verir ki, cərimə ploqunun fotosu sosial şəbəkələrdə də yayılıb. Ümumiyyətlə, son günlərdə nəqliyyat vasitəsində siqaret çəkilməsinə görə cərmələnən sürücülərin sayı artıb. Sərnişinin əvəzinə sürücünün cərmələnməsi isə taksi sürücülərini ziyanə salır, ancaq onlar müştərinə qaçırmamaq üçün bəzən buna məcbur olduqlarını deyirlər. Bu la belə taksi sözləri arasında məsələyə prinsipiyal yanaşanlar da var. Mövzu münasibət bildirən Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin baş inspektoru Araz Əskərlidir ki, sərnişin daşıma xidmətləri qanunvericilikdə nəzərdə tutulmuş qaydada həyata keçirilməlidir. Araz Əskərlı onu da qeyd edib ki, şəxsi avtomobillərdə də bəzən sürücülər buna görə cərimələnirlər, lakin buna səbəb avtomobildə tüstü çəkilməsi yoxdur, landasını avtomobildən kənara atmaları olur. Buna görə də sürücüyə 40 manat məbləğində Cərmə tədqiq olunur.